Milli şuriyə daxil olan partiyalar. O böyük bir siyahıdır, onu mən indi sənə açıqlaya bilmərəm. Yəni vaxt yoxdur onu açıqlamağa. Bəli, belə bir şey olub. 2 gün əvvəl mən evə qayıdanda binanın çox da hündür olmayan, məsələn, ehtimal olunur ki, 2, 3 yaxud 4-cü mərtəbədən belə bir şey oldu. Və mənim yanımda olan dostlarımdan birinin üzərinə töküldü, paltarının üzərinə töküldü. O kimyəvi maddə nə idi ki? Onun kimyəvi tərkibini mən deyə bilmərəm, amma hər halda maye formasında bir şey idi. O çox geniş bir sualdır və bunu mən telefonla şərh edə bilmərəm. Nə vaxt imkanı olsa görüşərik, mən sənə deyərəm. Bundan bir qısa olsa da fraqment verə bilmərsiniz? Yox. Sosuz.